Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Xan kəndinin 25-30% susuz qalıb. Avtomobillə gecəyə qədər su daşıyırlar. Yeni Sabah az erməni mətbuatına istinadən xəbər verir ki, bu barədə yerli şirkətlərdən birinin rəhbəri Gagik Pagosyan bildirib. O su ehtiyatlarının olmamasını iki faktorla əlaqələndirib. Güya su istifadəçilərinin sayının artması və yağıntıların olmaması əsas səbəblərdir. Ancaq İrəvan Dövlət Universitetinin Coğrafiya və Geologiya Fakültəsinin dekanı Marat Qriqoryan başqa fikirdədir. Onun sözlərinə görə son illərdə Qarabağda su problemi olmayıb. Yalnız Qarabağ həqiqi sahiblərinin nəzarətini keçdikdən sonra ciddi su problemi yaranıb. Əsasən həm su varma, həm də içmək üçün istifadə olunan çayların hamısı indi Azərbaycanın nəzarətindədir. Qriqoryan əlavə edib ki, suyun olmaması ciddi iqtisadi problemlər yaradıb, Azərbaycan tərəfi əsas çay mənbələrini nəzarətdə saxlayır. Bu problemin yeganə həll yolu Qarabağı geri qaytarmaqdır deyə Qriqoryan vurğulayıb.